videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Rusiya ordusunun keçmiş sabiti Konstantin Yevremov Ukraynalı hərbi əsirlərin vurulması, zorlanma ilə hədələnməsi ilə bağlı iddiaları təsdiqləyib. Publika AS xəbər verir ki, Rusiya ordusundan indiyə qədər danışan ən yüksək rütbəli zabit olan Yevremov BBC-yə tərk etdiyi Rusiyanın hal-hazırda onu vətən xaini elan etdiyini deyib. Yevremov Ukraynanın cənubundakı bir bölgədə baş verənləri belə təsvir edib. Stat. Dindirmə, işgəncə təxminən bir həftə davam etdi. Hər gün, hər gecə, bəzən gündə 2 dəfə. Statın sonu. Yevremov dəfələrlə ordudan istifa verməyə cəhd edib, lakin o, Ukraynaya qayıtmaqdan imtina etdiyi üçün sonda işdən çıxarılıb və Rusiyadan qaçıb. BBC Yevremovun təqdim etdiyi hərbi sənədlərdən və fotoşəkillərdən istifadə edərək onun müharibənin əvvəllərində Ukraynada Zaporojye şəhərində olduğunu təsdiqləyib. Keçən il Ukraynaya ezam olunmuş keçmiş baş leytenant Yevremov orada şahidi olduğu cinayətlər, o cümlədən Ukraynalı məhbuslara qarşı işgəncə və pis rəftar barədə danışmağa razı olub. O, yoldaşlarının işğal olunmuş ərazilərdə talançılığını, Rus polkovnikin başçılıq etdiyi zoraki dindirmə iclaslarını, insanların zorlanma və güllələnmə ilə hədələnməsini təsvir edib. Yevremov Ukrayna xalqından üzr istəyib. Stat. Bütün Ukrayna xalqından üzr istəyirəm ki, biz onların evinə əlimizdə silahla müdaxilə etmişik. Allaha şükür ki, heç kəsi incitməmişəm, heç kəsi öldürməmişəm. Allaha şükür ki, öldürülməmişəm. Ukraynalılardan məni bağışlamalarını istəməyə belə haqqım yoxdur. Özümü bağışlaya bilmirəm. Ona görə də onlardan bunu gözləyə bilmərəm. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.